إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد أعزائي kardeşlerim, həmişə olduğu kimi sizə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin yolunu tutub getməyi nəsib edirəm. Üçüncü fəsil Rasulullah sallallahu aleyhi ve sellemin saçı barədə varid olanlardır. İmam Əbu İsa Ət-Tirmizi bu fəsili ayrıca zikr etmiş və burada Peyğəmbər sallallahu aleyhi ve sellemin saçlarının nə cür olduğunu, onun bu saçlara necə baxdığını, onları hansı vaxtlarda daradığını xəbər verən hədislər varid etmişdir. Halbuki bu fəsil də birinci fəslə Peyğəmbər s.ə.v-in xilqətinə aiddir. Bu hədislərdə sahabələr xəbər vermişlər ki, Peyğəmbər s.ə.v-in saçlarının bəzən qulaqlarının yarısına, bəzən qulağının mərcəyinə, bəzən də çiyinin üstünə çatardı. Bütün bunlar onu bildirir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem səbəbsiz olaraq saçlarını qırxmazdı. Yəni onun hər zaman saçı olardı. Bu xüsusda İbn Qayyim rahimehullah Zadul Ma'ad fi Hadi Xeyrül İbad əsərində demişdir. Rasulullah sallallahu aleyhi ve sellem saçlarını ya buraxar ya da tam qırxardı. O heç vaxt saçının bir qismini qırxıb digər qismini saxlamazdı. Və yalnız həc və ümrə ziyarətləri əsnasında saçlarını tam qırxardı. Demək, Rasulullah sallallahu aleyhi ve sellemin saçlarını hərdən çiyininə qədər uzadar və ara bir uclarından alıb onları qısaldardı. Rasulullah sallallahu aleyhi ve sellem əvvəlki peyğəmbərlərin Musanın, İsanın və digərlərinin həmçinin saçlarının uzun olduğu və ya çiynindən bir qədər yuxarı olduğunu vəsf etmiş. Həmçinin Quran-ı Kərimdə onlardan biri barədə, yəni onun saçının, saqqalının olması xəbər verilir. Harun aleyhisselam ki, qardaşı Musaya deyir, ey anamın oğlu, saqqalından, saçından tutma. Bütün bunlar onu göstərir ki, peyğəmbərlərin hamısının saçı və saqqalı olmuşdur. Yeri gəlmişkən qeyd edək ki, insan saçını dörd haldan birində qırxır. Diqqətlə bu hallara nəzər yetirin. Həc və ümrə ziyarətləri əsnasında saçlara sirkə, bit və s. düşdükdə sərinlənmək üçün və bir də batil əqidəyə qulluq edən kimsələrə oxşamaq məqsədi ilə. Bu hallardan birincisi vacib, yəni həc və ümrə ziyarətlərində saçı qırxmaq vacibdir. İbadətin bir hissəsidir. İkincisi caiz, ola bilər saçı qırxmaqla saçdakı xəstəlik aradan qalxsın və ola bilər saçları qırxmadan hansısa bir dərman vasitəsi ilə başda olan xəstəliyi aradan qaldırasın. Üçüncüsü, mübah, sərinlənmək üçün çox isti olarsa qırxmağa icazə verilir. Dördüncüsü isə haram sayılır. Kiməsə özünü oxşatmaq məqsədi ilə saçını qırxmaq olmaz.
24. hadis. Enes ibn Malik radıyallahu anh demiştir. Resulullah sallallahu aleyhi ve sellemin saçları kulaklarının yarısına çatırdı. Bu hadisi Ahmed, Müslim, Abu Davud, Nesai ve İbn Mace rivayet etmiştir. Hadis sahih hadistir. Diğer hadislerde Resulullah sallallahu aleyhi ve sellem'in saçlarının kulağının merceğine veya çiğnine çattığı bildirilir. Bu hadiste ise kulağının ortasına çattığı bildirilir. İmam İbn Kesir rahimahullah Bidaye ve Nihaye eserinde bu hadislerden bazısını zikrettikten sonra demiştir. Bu hallar arasında heç bir ziddiyet yoktur. Belə ki, onun saçları bazen uzun, bazen de kısa olmuştur. Odur ki, onun saçlarını vəsf edən sahabelerin her biri gördüğünü haber vermiştir. 25. hadis. Ayşe radiyallahu anh'a demiştir. Mən Peygamber sallallahu aleyhi ve sellemle birlikte bir kapdan su götürüp gusül ederdim. Onun saçları çiğninin üstüne ve merceğinden aşağı düşerdi. Bu hadisi Ahmed, Abu Davud, Tirmizi ve İmam İbn-i Mace rivayet etmiştir. Ve Muhammed Nasreddin Albani Muhtesar-ı Şimal eserinde hadisin Hasan sahih olduğunu demiştir. İmam Tirmizi bu hadisi Sünen eserinde naklettikten sonra demiştir. Bu hadis Hasan sahih ve yalnız bu yönden rivayet edilmiş bir hadistir. Bu hadis Ayşe'den başka isnadlarla rivayet olunmuş ve hemen rivayetlerde onun saçları çiğninin üstüne ve merceğinden aşağı düşerdi sözü zikredilmemiştir. Hadisin ahırı zikredilmiyor. Ve Ebu Abdurrahman İbni Ebu Zinad etibarlı ravidir. Yani hadisin bu rivayetinde sonundaki o ahırıncı cümle bu etibarlı ravinin əlavəsidir. Belə ravilere fika deyilir ve Ərəbcə ziyadətü fika, yani etibarlı ravinin əlavəsi de məqbuldur, rədd olunmazdır. Malik ibn Ənəs, məhşur alimlerden, Malik ibn Ənəs rahimahullah, onun etibarlı ravi olduğunu söylemiş ve onun rivayet ettiği hadisleri yazmağı buyurmuştur. Tirmizi demək istemiştir ki, Abdurrahmanın bu əlavəsi mötəbər sayılır. Ha belə İbn-i Ma'in rahimahullah Abdurrahman İbn-i Ebu Zinad'ın mötəbər ravi olduğunu bildirib demişdir. O, Hişam İbn-i Urva'dan hədis rivayet edən insanların ən etibarlısıdır. Bu rivayeti de Abdurrahman məhz Hişam İbn-i Urva'dan o da atası Urva İbn-i Zübeyir'den o da Ayşe radiyallahu anh'dan rivayet etmiştir. Hadisin ravisi Ayşe bint Ebu Bakır Abdullah İbni Ebu Kuhafe Osman İbni Amr Etteymiye radiyallahu anh'a Resulullah sallallahu aleyhi ve sellemin zövcesi müminlerin anası bu ümmetin kadınları arasında İslam dinini en yakşı bilen kadın ve en çok hadis rivayet eden 7 sahabeden biridir. Peygamber sallallahu aleyhi ve sellem'den 2210 hadis rivayet etmiştir. Buhari ve Müslim birlikte ondan 174 hadis. Ayrı ayrılıkta Buhari 54, Müslim ise 69 hadis rivayet etmiştir. Onun faziletine dair neçə hadisler varid olmuştur. Bunlardan bir neçəsini qeyd edir. Bir dəfə Resulullah sallallahu aleyhi ve sellem Ayşe'den sən həm bu dünyada həm də ahirətdə mənim zövcəm olmağa razısan mı? Deyə soruşdu. Ayşe, əlbəttə razıyam deyə cavab verdi.
Onda Peygamber sallallahu aleyhi ve sellem buyurdu. Dünyada da, ahirette de sen benim zövcemsen. Bu hadis Ayşe radiyallahu anh'ın açık aydan cennetle müjdelemesine haber verir. Lakin Resulullah sallallahu aleyhi ve sellem'in zövcesi olması ve müminlerin anası olması pes edilir. Resulullah sallallahu aleyhi ve sellem'in zövcelerinin hamısı onunla birlikte Firdevs cennetinde olacak. Diğer bir hadiste Peygamber sallallahu aleyhi ve sellem yine bu kadını tarif edip demiştir. Kişilerden bir çoxları kamilliğe çatmıştır. Kadınlardan ise yalnız Firavun'un hayat yoldaşı Asiye ve İmran'ın kızı Meryem kamilliğe çatmıştır. Ayşe'nin diğer kadınlardan üstünlüğü ise etli şorbanın başka yemeklerden üstünlüğü kimidir. Bu ümmetin en faziletli kadınlarından biridir. Radiyallahu anh. Ve Nur suresinin 11. ayasından 22. ayasına kadar kıyamete kadar okunacak o ayeler onun ne tür faziletli kadın olduğuna yine delalet eder. Burada Ayşe radiyallahu anh'a bir kabdan su götürüp güslederdi deyir. Buhari'nin sahihinde bu kabın Ferak adlandırıldığı haber verilir. Ferak. Bu kaba Ferak deyirler. Müslim'in sahihinde ise bir Ferak üç sağa beraberdir deyilir. Ve lügatlerde sağ ölçü vahididir ve dört mudda beraberdir. Bir mudd ise insanın iki oğuzuna beraberdir. Demek Resulullah sallallahu aleyhi ve sellem ve onun zövcəsi cəmi 12 oğuz su ilə qüsl edərdi. Və bu da onlara bəs edərdi. Əlbəttə ki, suyun qədrini bilən kimsələrə az miqdarda su belə bəs edir. Allah o suya bərəkət verir. Dikkat edin. Rəvayət edilir ki, bir nəfər Cabir ibn Abdullah radiyallahu anhdan qüsl barəsində soruşdu. Cabir, sənə bir sağ su kifayət edər deyə cavab verdi. 4 oğuz, təsəvvür edirsiniz mi? Oradakılardan birisi mənə bəs eləmir deyə etirazını bildirdikdə Cabir ona dedi, saçı sənin saçından daha gür, özü də səndən daha xeyirli olan birisinə bəs edərdi. Resulullah sallallahu aleyhi ve sellem'i qəst edir. 4 oğuz su təsəvvür edirsiniz mi? Əvvəla bu, həmin suyun nə dərəcədə bərəkətli olduğunu, ikincisi də israfa yol verməməyə dəlalət edir. Ayşənin radiyallahu anh'ın qüsl edərdin sözü onun bir dəfə yox, dəfələrlə Resulullah sallallahu aleyhi ve sellemlə birlikdə qüsl etdiyindən xəbər verir. Bu da kişinin öz zövcəsi ilə bir yerdə, bir vaxtda və bir qabdan su götürüb qüsl etməsinin caiz olduğuna dəlalət edir. Hədis. Bəra İbn Azib radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem orta boy, enli kürək bir adam idi. Saçları da qulaqlarının mərcəyinə çatırdı. Bu hədis barədə 3-cü və 4-cü hədislərdə artıq danışmışam. Hədis səhih hədisdir, Buxari və Müslim rivayət edir. 27-ci hədis Qatədə rəhməhullah demişdir. Mən Ənəsdən Resulullah sallallahu aleyhi ve sellemin saçları nə cür idi deyə soruşdum. Dedi, onun saçları nə qıvrım, nə də dümdüz idi. Həm də qulaqlarının mərcəyinə çatırdı. Bu hədis barədə də 1-ci və 2-ci hədislərdə danışmışıq. Bu hədisdə səhih Buxari, Müslim, Nəsai və İbn-i Macə bu hədisi rəvayət edir. 28-ci hədis Ummu Hani bint Abu Talib radiyallahu anhə demişdir. Bir dəfə Rasulullah sallallahu aleyhi ve sellem Məkkəyə gəldi. Saçlarında 4 hörük var idi. Müslim
Bu hadisi Ahmed, Abu Davud ve İbn-i Mace rivayet etmiştir. İmam Tirmizi bu hadisi Sünen eserinde rivayet etmiş ve böyle demiştir. Bu Hasan garip hadistir. Muhammed yani İbn İsmail el-Bukhari demiştir. Bukhari rahimahullah Tirmizi'nin şeyhi olur. Ve öz şeyhinin dediğini nakleder Tirmizi. Men Mücahid'in Ummu Hani'den hadis eşittiğini bilmirem. Bu Bukhari'nin sözüdür. Lakin bilirsiniz Bukhari'nin şartları çok ağır şartlardır. Dəqiq şartlardır. Lakin bir çox alimler bu hadisin sahih olduğunu söylemişler. O cümleden Muhammed Nasreddin Albani da Muhtasar Eş-Şemail eserinde bu hadisin sahih olduğunu demiştir. Qeyd edək ki, Mücahid İbn Cəbr el-Məxzumi hicretin 21. ilində dünyaya gelmiş. Ummuhani isə Əli ibn Əbi Talibin vəfatından az bir müddət sonra təqribən hicretin 40. və ya 41. ilində vəfat etmişdir. Üstəlik, Mücahid də Ummuhani kimi Məkkəlidir. Hər ikisi Məkkədə yaşayır. Demək, ehtimal edilir ki, Mücahid bu hədisi Ummuhanidən eşitmiş olsun. Böyük ehtimaldir. Elə bu səbəbdən də bir çox alimlər bu hədisin səhih olduğunu söyləmişlər. Hədisin ravisi Ummuhani bint Abu Talib ibn Abdülmuttalib Əl-Haşimiyyə Əl-Məkkiyyə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi ve sellemin əmisi qızı həm də Əli və Cəfərin radiyallahu anhmanın doğma bacılarıdır. Ummuhani onun kunyəsidir. Yəni Haninin anası. Həm də onun 4 övladından birinin adıdır. Hani. 4 övladı olmuş, onlardan birinin adı Hani. O adla özünə kunyə götürmüşdür. Adı isə bu qadının Fahitə və ya Hinddir. Ummuhani radiyallahu anhə İslam dininin Məkkənin fəthi günü qəbul etmişdir. Və Peyğəmbər s.ə.v-dən 46 hədis rivayet etmişdir. Burada radiyallahu anhə xəbər verir ki, bir dəfə Rasulullah s.ə.v Məkkəyə gəldi. Bu demək deyil ki, Rasulullah s.ə.v cəmi bir dəfə Məkkəyə gəlib. Peyğəmbər s.ə.v hicrət etdikdən sonra cəmi 4 dəfə Məkkəyə gəlmişdir. Qəza ümrəsini yerinə yetirdikdə, yəni müşriklər Hudeybiyədə müsəlmanlara ümrə ziyarətinə yerinə yetirməyə mani olduqdan sonra növbəti il həmin ümrənin qəzasını yerinə yetirdikdə. Məkkənin fəthində, Cirənə ümrəsində və bir də Vida həccində 4 dəfə Məkkəyə gəlib Rasulullah s.ə.v. Rəvayət edilir ki, Ənəsdən Peyğəmbər s.ə.v neçə dəfə ümrə ziyarəti etmişdi deyə soruşdular. Dedi, 4 dəfə. Zülqədə ayında müşriklər onun yolunu kəsdikləri vaxt Məkkəyə girmədən dayandığı yerdə yerinə yetirdiyi Hudeybiyyə ümrəsi müşriklərlə sülh bağladıqdan sonra növbəti il Zülqədə ayında yerinə yetirdiyi qəza ümrəsi, qənimətləri bölüşdürdüyü vaxt yerinə yetirdiyi Cirənə ümrəsi. Cirənə bir yerin adıdır. Ravi deyir ki, mən bəs neçə dəfə həcc ziyarətini yerinə yetirmişdir deyə soruşdum. Ənəs bir dəfə deyə cavab verdi. 4 dəfə ümrə o demək deyil ki, 4 dəfə Məkkədə olub və Məkkənin fəthi də 5-ci dəfə Məkkədə olmaz. Yox. Gördüyünüz kimi, birinci ümrə Hudeybiyyədə olub. Hudeybiyyədən o yana buraxmıyorlar onları. Olduğu yerdə saçını da qırxır, ehramdan da çıxır və ümrəsini tam yerinə yetirir. Saçlarında 4 hörük var idi. Bu sizi çaşdırmasın. Peyğəmbər s.ə.v saçlarını qadın kimi hörməzdi. Özünü qadına oxşatmazdı. İbn Həcər rahimahullah demişdir. Peyğəmbər sallallahu əleyhi və səlləmin səfər əsnasında saçları uzanıb qurulmuş
Və elə bu səbəbdən də onları hörükləmişdir. Və bu hədisi izah edən Əbu Əli İbni Muhammed Əl-Hərəvi Əli İbni Muhammed Əl-Hərəvi Cəmil Vəsail fi Şərh-i Şəmal əsərində demişdir. Bir çox ölkələrdə hörmətli şəxsiyyətlər saçlarını hörməyi özlərinə adət etmişlər. İndi də saçlarını hörürlər. Lakin onlar saçlarını ön tərəfdən hörür və beləliklə də qadınlara bənzəmirlər. Belə ki, qadınlar saçlarını arxa tərəfdən örürlər. Saçları ön tərəfdən hörmək qadınlara bənzəməmək üçün kifayət edir. Təsəvvür edirsiniz, Peyğəmbər s.ə.v-in hörüyü necə idi? Ön tərəfdən. İkisi bir tərəfdən, ikisi bir tərəfdən. Dörd hörük. Yirmi yedinci hədis. Ənəs ibn Məlik radiyallahu anh demişdir. Daha doğrusu, 29-cu hədis. Ənəs ibn Məlik radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellemin saçları qulaqlarının yarısına çatırdı. Diqqət edirsinizmi? Eyni ilə 24-cü hədis kimidir? Bəs İmam Əbu İsa Tirmizi bu hədisi niyə təkrar rəvayət edib? Ənəsdən rəvayət edilmiş bu 24-cü hədisə bənzəsə də, bu hədis 24-cü hədisə bənzəsə də, 29-cu hədisdəki bu isnadla varid olmuş hədisin mətnində ərəbcə nısf yox, ənsaf deyilir. Bu da ərəb dilinin nə dərəcədə zəngin olduğunu bir daha sübuta yedirir. Belə ki, ərəbcə nısf yarısı, ənsaf isə bunun cəmi, yəni yarıları deməkdir. Belə olduğu təqdirdə hədis qulaqlarının yarılarına kimi tərcümə edilir. Hərfi tərcüməsi belədir hədisin. Bu da ərəb dilinin incəliyidir ki, iki sayda ismi cəm şəklində olan vəsflə vəsm etmək olar. Bu məsələyə dair bu ayəni dəlil gətirmək olar. Ayəyə diqqət edin. Əs-səriqu və səriqatu fəqtəu əydiyəhümə fəqtəu əydiyəhümə. Etdikləri əməlin əvəzində Allahın cəzası olaraq oğru kişinin və oğru qadının əllərini kəsin. Maidə surəsinin 38-ci ayəsidir. Diqqət edin, oğru kişinin və oğru qadının əlləri kəsilsin deyildikdə, onlardan hər birinin bir əli kəsilməsi, yəni cəmi iki əlin kəsilməsi buyurulur. Lakin Uca Allah bu ayədə ərəbcə yədeykumə, iki əlini yox, əydiyəkumə, əllərini deyir. Daha doğrusu, fəqtəu əydiyəhumə. Allah subhanahu teala bu ayədə yədeyhimə demir, əydiyəhumə deyir. Cəmi şəklində fikir verdinizmi? Bu da ərəbcə bu cür ifadə edilməsinin caiz olduğuna dəlalət edir. Yəni, hədisin mətnində fayda olduğuna görə Tirmizi rahimahullah bu hədisi təkrar gətirib. Bu hədis də səhih hədisdir. Əbu Davud Nəsai hədisi rəvayət etmiş və Muhammed Nasrəddin Albani Müxtəsərə Şəmail əsərində hədisin səhih olduğunu bildirmişdir. 30-cu hədis. İbn Abbas radiyallahu anhuma demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm saçlarını alnına tökərdi. Müşriklər isə saçlarını tağ ayırardılar. Ha belə kitab əhli də saçlarını alınlarına tökərdilər. Peyğəmbər s.ə.v Allahın ona buyurduqları istisna olmaqla digər işlərdə kitab əhlinə uyğun hərəkət etməyi xoşlayardı. Sonralar isə o saçlarını tağ ayırmağa başladı. Bu hədisi Buxari, Müslim və Abu Davud rəvayət etmişdir. Hədis səhih hədisdir. Hədisdə ravi Peyğəmbər s.ə.v-in kitab əhli kimi hərəkət etməsini xoşladığını xəbər verir. Bu da ya Peyğəmbərlərin hamısının hənif dinində və tohid əqidəsində olduğundan, ya da kitab əhlinin haqqa
bütpərəslərdən daha yaxın olduğundan onların etdiyi əməlləri etməyi xoşladığına dəlalət edir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm buna görə onlar kimi əməl etməyi xoşlayardı. Xoşlayardı keçmiş zamanda. İbn Abbas rivayet edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinəyə gəldikdə Yahudilərin Aşura günü oruç tutduqlarını görüb soruşdu ki, bu nədir? Onlar dedilər, bu gözəl bir gündür. Bu Allahın İsrail oğullarını onların düşmənlərindən xilas etdiyi gündür. Elə bu səbəbdən də Musa həmin günü oruç tutmuşdur. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu, mən Musaya onun etdiyini davam etməyə sizdən daha haqlıyam. Sonra o həmin günü oruç tutdu və sahabələrinə də oruç tutmağı əmr etdi. Lakin qeyd etmək lazımdır ki, bu yalnız Peyğəmbər sallallahu əleyhi və səlləmin həyatda olduğu dövrə aiddir. İslam dini kamil olduqdan sonra isə kitab əhlinin etdiyi bir əməli ibadət məqsədi ilə etmək qadağandır. Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərin birində özlərini kafirlərə oxşadacaq müsəlmanları qınayıb demişdir. Siz özünüzdən əvvəlkilərin yolunu tutub qarış-qarış, ərəş-ərəş gedəcəksiniz. Hətta onlar kərtənkələ yuvasına girsələr belə, siz də ora girəcəksiniz. Yəni, alçaq bir iş görsələr, siz də o alçaq işi onlara oxşamaq üçün edəcəksiniz. Biz dedik, ya Rasulullah, Yahudiləri və xristiyanları mı qəst edirsən? Peyğəmbər s.ə.v. buyurdu, başqa kim ola bilər ki? Təəssüf ki, indiki müsəlmanlar istər saç düzümlərində, istər geyimlərində, istərsə başqa işlərdə kafirlərə oxşamağa can atır və bununla da onları razı salacaqlarını güman edirlər. Halbuki uca Allah, Quran-ı Kərimdə onların müsəlmanlardan heç vaxt razı qalmayacaqlarını xəbər verir. وَلَنْ تَرْضَ عَنْكَ الْيَهُودُ وَلَنْ نَصَارَى حَتَّى تَتَّبِعَ Millətəm, qul innə hudəllahi huvəl hudə, və lə in ittəbətə əhvəəhu, bə'dəlləzi cəəkə minəl ilmi, mələkə minəllahi min vəliyin, və lə nəsir. Sən, Yahudilərin və xasbərəslərin dinini tabi olmayınca, onlar səndən razı qalmayacaqlar. De, yalnız Allahın haq yolu doğru yoldur. Əgər sənə gələn ilimdən sonra onların istəklərinə uysan, onlara oxşasan, onların yolunu tutub getsən, onlar kim olmağa can atsan, səni Allahdan nə bir qoruyan, nə də bir xilas edən olar. Bunu Peyğəmbər s.ə.v. deyir Allah Taala. O biri müsəlmanlar necə? Bu hədis, dediyim kimi, səhih hədisdir, Buxari və Müslim rivayət edib. 31-ci hədis, yenə Ummu Hani radiyallahu anhə rivayət edir. Mən Peyğəmbər s.ə.v-in saçlarında 4 hörük olduğunu görmüşəm. Bu hədisi Tirmizi rivayət etmişdir. Və Məhəmməd Nasrəddin Albani Müxtəsər Şəmail əsərində hədisin səhih olduğunu bildirmişdir. Bu hədislə 28-ci hədisin arasındakı fərq bunların mənasında yox, ancaq ləfzindədir. Ona görə Tirmizi rahimehullah bu hədisi təkrar nəql edib. Belə ki, bu hədislərin birində hörüyə ərəbcə qadəyir, digərində isə dafəyir deyilir. Beləliklə, bu fəsili, üçüncü fəsili tamamladıq. Bu fəsildəki hədislərdən aydın olur ki, Rasulullah sallallahu aleyhi ve sellemin saçları bəzən qulaqlarının yarısına, bəzən qulağının mərcəyinə, bəzən qulaqları ilə çiyninin arasına, bəzən çiyninə yaxın, bəzən də çiyninin üstünə çatardı. 5 halda olardı. Sual vermək olar ki, bu cür saç saxlamaq sünnədirmi?
Əvvəla saçı tam qırxmaq səbəbsiz olaraq sünnəyə ziddir. Lakin saç saxlamağa gəlincə belə cavab verirsiniz ki, hər kəs yaşadığı ölkəyə uyğun şəkildə və cəmiyyətə müxalif olmamaq şərti ilə istədiyi şəkildə saç saxlaya bilər. Bir şərtlə ki, bu saç düzümü nə qadınların, nə də kafirlərin saçına bənzəsin. Bənzəməməlidir. Bu xüsusda rəvayət edilən hədisdə İbn Abbas radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem özlərini qadınlara oxşadan kişiləri və özlərini kişilərə oxşadan qadınları lənətləmişdir. Digər bir hədisdə Rasulullah sallallahu aleyhi ve sellem demişdir. Hər kim özünü bir qövmə oxşadarsa, o kimsə onlardan sayılır. Bəlkə də onlarla bərabər qiyamət günü həşr olunur. Hər kim özünü bir qövmə oxşadarsa, o kimsə onlardan sayılır.